بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليمًا كثيرًا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، əziz qardaşlarım, həmişə olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub yetməyi nəsiyyət edirəm. Bugünkü mövzumuz vətən haqqındadır. Vətəni sevmək barədir. Vətəni sevmək, biləsiniz qardaşlar, onun abadlaşması və o diyarın əminəmanlı olması üçün ən böyük səbəblərdən biridir. Ömər ibn Xattab radiyallahu anh deyir ki, vətəni sevməklə məmləkət abadlaşır, dirsəlir. Həmsinin yenə bir rəvayətdə deyir ki, vətən sevgisi olmasaydı, məmləkət viran qalardı. Bu söz Ömər radiyallahu anhın öz ictihadı deyil. Ömər radiyallahu anhın bu sözü Allahın kitabına və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsinə söykənir. Allah subhanahu wa ta'ala Ən-Nisa surəsinin 66-cı ayəsində buyurur: Əgər biz onlara aranızdakı günahkarları öldürün və ya yurdunuzdan çıxın deyə buyursaydıq, içərilərindən ancaq bir qismi ona əməl edərdi. Diqqət edin, təfsir alimləri bu ayədən necə nəticə çıxarır. Deyirlər ki, bu ayədə uca Allah günahkarları ya edam etməklə, ya da yurdundan çıxarmaqla, qovub çıxarmaqla cəzalandırmağı buyurur. Yəni, yurdundan qovmaq ölüm hökmünə əvəz edir. Bu da nə deməkdir? Əgər onlar günahkar olmasaydı, həyatda qalardılar. Yurdlarından qovulmazdılar. Bu da vətəni sevməyin nə dərəcədə üstün olduğunu, mühüm olduğunu, vətənin necə əziz olduğunu göstərir. Bu hadisə İslamdan əvvəl olur. Bu da onu göstərir ki, İslamdan əvvəlki ümmətlərdə də vətən sevgisi olur. Həmsinin Bəqərə surəsinin 246-cı ayəsində Allah subhanahu teala xəbər verir. Deyir ki, onlar dedilər, yurdumuzdan qovulmuşuq, övladlarımızdan ayrılmışıq. Niyə biz Allah yolunda vuruşmayaq ki? Allah yolunda vuruşmağın səbəbi olaraq görün nəyi gətirirlər? Yurdlarından çıxarılmağı və övladlarından ayrılmağı. Yenə təfsir alimləri bu ayəni izah edərkən deyirlər ki, adamı yurdundan didərgin salan düşməndən qisas almaq üçün onlarla vuruşmaq, başqa cür desək, doğma torpaqları qaytarmaq üçün Allah yolunda canından keçməyə razı olmaq vətəni sevməyin nə dərəcədə mühüm olduğunu göstərir. Vətənin insana necə əziz olduğunu göstərir. Vətən sevgisi, biləsiniz qardaşlar, iki qismə bölünür.
Birincisi, fitrətdən doğan sevgidir. Bu haqda artıq danışdıq. Ayələr də misal çəkdik. İkincisi isə, xüsusilə İslam şəriətinin bizə buyurduğu vətən sevgisidir. Vətən sevgisində Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bütün bəşəriyyətə nümunə olub. Rasulullah sallallahu aleyhi və səlləm deyir ki, demək Məkkə şəhərinə baxır və deyir, əgər qövmüm məni səndən çıxarmasaydılar, çıxmazdım. Zarafat deyil, 53 il Məkkədə yaşayıb. Doğma vətəni bizə tohidə görə qövmü onu qovub oradan çıxartdı. Sonra Rasulullah sallallahu aleyhi ve sellem Mədinə şəhərinə məskunlaşır və 10 il orada yaşayır. O vaxtdan o şəhərin sakini sayılır və indiyə qədər o şəhərə Peyğəmbərin sallallahu aleyhi ve sellemin şəhəri deyirlər. Mədinətu Rasulillah sallallahu aleyhi ve sellem. Peyğəmbər sallallahu aleyhi ve sellem bu şəhərə o qədər bağlı idi ki, istənilən bir yerə səfərə gedib geri qayıtdıqda bu şəhəri görəndə onun üçün darıxır, ora tələsirdi. İmam Buxari rahimehullahın rivayet etdiyi hədisdə Ənəs ibn Malik radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem səfərdən qayıtdığı zaman Mədinənin yollarını görəndə dəvəsini tez sürüb girərdi. Başqa mini üzərində olsaydı onu da qovardı. Evinə tələsərdi. Ənəs ibn Malik radiyallahu anh davam edir. İzah verir. Və deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinəni sevdiyinə görə belə edərdi. Diqqət edirsinizmi? Vətən sevgisi. Rasulullah sallallahu aleyhi ve sellem həmsinin ümmətinə də bunu əmr etmişdir. İmam Buxari və Müslimin Əbu Hüreyrə radiyallahu anhdan nəql etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Səfər əzabın bir parçasıdır. Rasulullah sallallahu aleyhi ve sellem demək istəyir ki, səfərdə insan çox əziyyət çəkir. Və davam edir, deyir ki, o sizi yeməyinizdən, içməyinizdən və yatmağınızdan qoyur. Elə isə kim öz tələbatını səfərdəykən ödəmişdirsə, qoy ailəsinin yanına tələssin. Hədisə baxın. Kim səfərdəykən öz tələbatını ödəmişdirsə, qoy ailəsinin yanına tələssin. Bu dəlildir ki, vətənə sevgi olmalı insanda. Mömin adam öz vətənini sevməlidir. Və nə cür səfər olursa olsun, nə cür yer olursa olsun, o yerdən tez vətəninə dönməlisən. Vətən sevgisini göstərmək üçün. Nə cür yer olursa olsun, diqqət edin. Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Demək, Əbu Abdullah Əl-Həkim rahimahullahın müstədrak əsərində Ayşə radiyallahu anhadan nəql etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem öz ümmətinə belə buyurmuşdur. Qoy sizlərdən həc ziyarətini başa çatdıran hər kəs dərhal miniyinə minib evinə qayıtsın. Öz yurduna qayıtsın. Ailəsinin yanına qayıtsın. Həc ziyarəti, o müqəddəs torpaqları təsəvvür edirsinizmi? Qoyub öz evinə qayıdırsan. Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisdə ailəsinin yanına qayıtsın deyir. Lakin hədisi izah edən alimlər deyir ki, vətənində adamın ailəsi olmasa belə, vətəninə qayıtmalıdır. Bu hədislər vətəni sevməyin nə dərəcədə mühüm olduğundan xəbər verir. Əsl müsəlman öz dininə, əqidəsinə, inamına
sadiq olan müsəlman vətəninə də sadiq olur. Və ümumiyyətlə, vətən sevgisi insanda imandan irəli gəlir. İki ayə deyəcəm sizə, diqqətlə bu ayələrə fikir verin. Allah subhanahu wa ta'ala kimlərə vətənini sevməyi, onu qorumağı, oranı abadlaşdırmağı nəsib edir. Ayələrin birində Allah subhanahu wa ta'ala buyurur, Allah sizlərdən iman gətirib, yaxşı iş görənlərə vəd etmişdir ki, özlərindən əvvəlkiləri yeryüzünün varisləri etdiyi kimi, onları da yeryüzünün varisləri edəcək. Özünün bəyəndiyi dini onlar üçün möhkəmləndirəcək və onların qorxusunu sonra arxancılıqla əvəz edəcək. Səbəbini də deyir ayənin axırında. Onlar mənə ibadət edir və heç nəyi mənə şərik qoşmurlar. Bundan sonra küfr edənlər, məhz onlar fasiqlərdir. Bu ayə bilirsiniz nə zaman nazil olur. Sahabələrin əziyyət çəkdiyi günlərdə Allah subhanahu teala onlara vəd edir. Vəd edir ki, onların imanı möhkəm olsa, onların yeryüzünün varisləri edəcək. Demək olar ki, dünyanın hər yerini fəth edəcəklər. Onlar üçün seçdiyi İslam dinini bütün dinlərdən üstün edəcək və möhkəmləndirəcək. Və indi onlar əgər nədənsə ehtiyat edirsə, nədənsə qorxursa, sonra o qorxunu arxayınçılıqla əvəz edəcək. Allah öz vədinə xilaf çıxarmı? Əlbəttə ki, yox. Necə vəd etmişdirsə, vədinə eləcə də əməl edəcək. Səbəbi də nə idi? Səbəbi o idi ki, onlar tövhid əhli idi. Allaha heç kəs şərik qoşmurdular. Ayənin axırı isə nədən xəbər verir? Onlardan sonra kim küfür, şirk edərsə, Allah subhanahu teala onlara, bunlara verdiyi naliyyəti verməyəcək. Yeryüzünün varisləri etməyəcək, qorxularını arxancılıqla əvəz etməyəcəkdir. İkinci ayədə Allah subhanahu teala buyurur, Əgər o ölkələrin əhalisi iman gətirsəydi, Allahdan qorxsaydı, əlbəttə biz onların üstünə göydən və yerdən bərəkət qapılarını açardıq. O diyarı abadlaşdırardıq. Əminəmanlı bir diyar edərdik. Lakin onlar peyğəmbərləri yalancı hesab etdilər. Biz də onları qazandıqları günahlara görə əzabla yaxaladıq. Bu ayədən açıq aydın başa düşülür ki, o diyarın əhalisi ki, Allaha iman gətirir, Allahdan qorxur, yaxşı əməllər edir, Allah onların qazandığına bərəkət verəcək. O məmləkətdə həmişə xeyir bərəkət olacaq, mehribancılıq olacaq. Məkkə və Mədinə kimi. O diyarı misal çəkirəm ki, o diyara iki böyük peyğəmbər dua edib. Qardaşlar, sonda mühüm bir məsələyə toxunmaq istəyirəm. Bu da vətəni sevmək imandandır. Hədisinin səhih olub-olmaması məsələsidir. Biləsiniz, bütün mühəddislərin yekdil rəyinə görə bu rəvayət uydurma bir rəvayətdir. Allahdan qorxan və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin kim mənim adımdan yalan uydurarsa, cəhənnəmdə yerinin hazır olduğunu bilsin hədisini bilən hər bir mömin deməz ki, bu söz Peyğəmbər sallallahu aleyhi və səlləmin sözüdür. Rasulullah sallallahu aleyhi və səlləmin adından yalan danışmaq olmaz. Hədisin isnadı zəifdir, uydurmadır. Lakin mənası zəifdir. Vətəni sevmək həqiqətən də imana bağlıdır. Bu haqda da kifayət qədər ayə və hədislər dedik. Odur ki, vətəni sevən adamın imanı da olur. Biləsiniz mi? Və vətənini sevən adam çalışır ki, onu qorusun. Və vətəni qorumaq yolunda
Allah xatirinə, Allah rızasına canından keçməyə də hazır olur. Və bu cür insanların vətəni qoruyaraq canından keçməyə hazır olan insanların mükafatı barədə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin onlarla hədisləri varid olmuşdur. Onlardan bir neçəsini deyəcəm sizə. Baxın, görün, vətəni qoruyan insanları nə mükafat gözləyir. Hədislərin birində Rasulullah sallallahu əleyhi və səlləm deyir ki, bir gün sərhədi qorumaq dünya və onun üzərlərindəkindən daha xeyirlidir. Digər bir hədisdə deyir, bir saat sərhəd boyu keşik çəkmək Qədir gecəsi Məscidül Haramda qara daşın yanında ibadətdə keçirməkdən daha xeyirlidir. Başqa bir hədisdə Rasulullah sallallahu əleyhi və səlləm deyir, kimin ayağı Allah yolunda toz torpağa bulaşıbsa, Allah ona cəhənnəm odunu haram edər. Yenə bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim sərhəd boyu keşik çəkərsən, ölərsə, yəni şəhid olarsa, Allah subhanahu teala ona üç neymət bəxş edər. Birincisi, ona etdiyi əməllər qiyamətə qədər savabını artırar. Qiyamətə qədər. İkincisi, ona xeyirli ruzu bəxş edilər. Burada söhbət cənnət ruzularından gedir. Və bir də qəbirdəki fitnədən qorunar. Burada söhbət qəbirdə olan üç sualdan gedir. O suallar ona verilməyəcək. O imtihandan sonra o sualsız keçəcək. Və nəhayət sonuncu hədis Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim dinini qoruyaraq ölərsə, şəhid sayılır. Malını qoruyaraq ölərsə, şəhid sayılır. Ailəsini qoruyaraq ölərsə, şəhid sayılır. Və nəhayət canını qoruyaraq ölərsə, şəhid sayılır. Sonda Allahdan istəyimiz budur ki, Allah subhanahu teala bizə vətənimizi sevməyi və bu vətəni qorumağı, bunun üçün də əlimizdən gələni əsirgəməməyi bizlərə nəsib etsin. Allahümme əizəl İsləmə vəl müslimin və əzillə şirkə vəl müşrikin və dəmmir ədəə d-din وانصر عبادك الموحدين امين واجعل اللهم هذا بلدا امنا مطمئنا وسائر بلاد المسلمين يا رب العالمين امين اللهم امننا في اوطاننا واصلح ائمتنا وولاة امورنا اللهم ارنا الحق حقا وارزقنا اتباعه وارنا الباطل باطلا وارزقنا اجتنابه سبحانك اللهم وبحمدك اشهد ان لا اله الا انت استغفرك واتوب اليك